Azərbaycanın rayonlarında sabah günündən oktyobrun 15-dək hava şəraitinin qeyri-sabit keçəcəyi, fasilələrlə yağış yağacağı, şimşək çaqacağı gözlənir. Yeni sabah məlumat verir ki, bununla bağlı Milli Hidrometeorologiya Xidməti xəbərdarlıq paylaşıb. Ayrı-ayrı yerlərdə Qazax, Gəncə, Naxçıvan, Əmir, Qarabağ və Şərqi Zəngəzur, Balakənşəki, Quba, Qusar, Dağlıq Şirvan mərkəzi, Aran, Lənkəran, Astara, Leysan xarakterli intensiv və güclü olacağı, dolu düşəcəyi yüksək dağlıq ərazilərdə qəv yağacağı ehtimalı hələ çox yüksəlidib. Avanın temperaturu keçmiş günlərlə müqayisədə tədricən 10-15 dərəcə aşağı enəcək. Çaylarda suulluğun artacağı, böyük və kiçik Qafqazın, Lənkəran-Astara bölgəsinin bəzi çaylarından qısa müddətli daşqın və sel keçəcəyi ehtimalı var. Bu gün yağış texnologiyası ilə bağlı bir pilot layihə icra ediləcək. Bu su ehtiyatlarından səmərəli istifadəyə dair milli strategiyada əksini tapıb. Strategiyaya əsasən 2024-2027-ci illərdə Elin və Təhsil Nazirliyi və Azərbaycan Dövlət atsu ehtiyatları agentliyi, Ekologiya və Təbiət Sərvətlər Nazirliyi və Naxçıvan Muxtar Respublikasının Nazirlər Kabineti ilə birgə süni yağış texnologiyasının inkişafı ilə bağlı tədqiqatlar aparılmasını, müvafiq sahədə texniki iqtisadi əsaslandırma və layihə sənədlərinin hazırlanmasını, müvafiq sahədə pilot layihələrin müəyyən edilməsini, süni yağış texnologiyası ilə bağlı bir pilot layihənin icrasını təmin etməlidir. Qeyd edilən qurumlar bu müddət ərzində havadan suyun əldə olunması üzrə tədqiqatlar aparılmasını, müvafiq sahədə texniki ke iqtisadi əsaslandırma və layihə sənədlərinin hazırlanmasını müvafiq sahədə pilot layihələrin müəyyən edilməsini havadan suyun əldə edilməsi texnologiyasına bağlı bir pilot layihənin icazəsini təmin etməlidir.